Livanın xarici işlər nazirliyə Böyük Britaniyanın xarici işlər naziri David Cameronun Beyrutda səfərinə etirazını bildirib. Bu barədə Almayacan telekanalı məlumat yayıyib. Bildirilib ki, Livanın xarici işlər və miqrasiya naziri səlahiyyətlərini icra edən Abdullah Habib krallığın Beyrutdakı səfəri Xames Koueli nin nazirliyə çağıraraq ona etiraz notası təqdim edib. Buna səbəb David Cameronun Lüban xarici işlər nazirliyini ziyarət etməməsi göstərilib. Qeyd edək ki, Britaniyalı nazir fevralın 1-də Beyruta səfəri zamanı Lübanın baş naziri Necib Mukati və parlament sədri Nabih Ber ilə görüşüb.